Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bugün biz size mühterem sahabe Sa'd ibn Ebi Vakkas radiyallahu anh'a xas olan üç üstünlüğü barədə danışacaq. Evvela qeyd edək ki, Peygamber sallallahu aleyhi ve sellem sahabelerinin hamısını çox istediği kimi bu sahabenin de xatirini çox istirdi. Ve bu sahabenin xatirini çox istediğini xüsusilə vurgulamaq için bir gün Peygamber sallallahu aleyhi ve sellem sahabeleriyle bir yerde bir məclisdəykən uzaqdan Sa'd radiyallahu anh'ın geldiğini görüb deyir. Bu benim dayımdır. Göstərin görüm hansı birinizin belə dayısı var. Subhanallah. Hərçənd Sa'd radiyallahu anh Peygamber sallallahu aleyhi ve sellemin dayısı değildi. Həm də ondan yaşda çox kiçik idi. Lakin Resulullah sallallahu aleyhi ve selleme dayı qədər əziz idi. Həmçinin bu sahabenin fəzilətinə dair rivayet edilir ki, bir gün Resulullah sallallahu aleyhi ve sellem onun için belə dua etdi. Allah'ım, Sa'd nə vaxt sənə dua etsə, onun duasını qəbul et. Bundan sonra Sa'd radiyallahu anh nə vaxt dua etmişdirsə, duası qəbul olunmuşdur. Sa'd radiyallahu anh'ın duasının qəbul olunmasına misal çəkək. Rivayet edilir ki, bir gün Sa'd ibn-i Vakkas radiyallahu anh'ın xavaricilerden birinin əlini, Talihəni, Zübeyri, Osmanı ve diğer sahabelerini söylediğini eşitti. Bu mühterem sahabeleri radiyallahu anh'ın söylediğini eşitir ve ona bu yaramaz işten el çekmeye buyurur. Adam yenə onları söylemeye devam edir. Onda Sa'd radiyallahu anh dedi, elə eləmə ki, sənin əleyhinə dua edim. Adam isteza ilə ona dedi, məni təhdid mi edirsən? Yoxsa sən peyğəmbərsən? Onda Sa'd radiyallahu anh dəstəmaz alıb, iki rükət namaz qıldı və əllərini göyə qaldırıb dua edib dedi. Allahım, sən şahidsən ki, bu adam sənin əzəldən özlərinə ən gözəl aqibət yazdığın sahabələri söyür və bu yaramaz əməli ilə səni qəzəbə gətirir. Elə isə ona öz gücünü göstər və bunu başqalarına ibrət et. Çox keçmədən yaxınlıqdakı həyətlərdən birində olan erkək bir dəvə çəpəri qırıb həmin adamın üstünə cumdu. O onun ayağını al və onu ayağının altına alıb ölənə dəyi tapdaladı. Bu sahabenin üçüncü fəziləti Uhud döyüşündə baş verir. Rivayet edilir ki, Peygamber sallallahu aleyhi ve sellem geri çekilərkən və düşman onun üstünə yeriyərkən, onu öldürmək istəyərkən Sa'd ibn Əbi Vakkas radiyallahu anh onun yanında durub onu qoruyur. Yaxına gələn müşriklərdən hər birinə bir ox vurur və sərrast atır. Attığı ox dəyir və müşriki öldürür. Onda Resulullah sallallahu aleyhi ve sellem ona deyir, atam anam sənə qurban, vur onları. Bu sahabe için büyük bir şeref idi. Peygamber sallallahu aleyhi ve sellem ona, atam anam sənə qurban, vur onları deyir. Bu sahabe Resulullah sallallahu aleyhi ve sellemin bu sözü ile daim fəxr ederdi. Allah'tan isteğimiz budur ki, Allah subhanahu wa ta'ala bizi sahabelerden bir yerde Peygamber sallallahu aleyhi ve sellemin havuzunun yanında həşr olunan, sonra da onlarla bir yerdə cennete, sorğu sualsız cennete daxil olan kimselerden etsin. Subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve atubu ileyk.